Bu gün Konstitusiya Məhkəməsi 2024-cü ilin fevralın 7-sində keçirilmiş prezident seçkilərinin nəticəsini təsdiq edib. Konstitusiya Məhkəməsinin qərarı ilə Mərkəzi Seçki Komissiyasının yekun protokoluna əsasən İlhaməliyev 92.12% səs ilə prezident seçkilərində qalib gəlib. Konstitusiyanın 103-cü maddəsinə uyğun olaraq prezident seçilmiş şəxs prezident seçkilərinin yekunları haqqında məlumatın Konstitusiya Məhkəməsi tərəfindən rəsmi elan olunduğu gündən başlayaraq 3 gün ərzində and içir